Hər vaxtınız xeyir YouTube kanalına izləyicilərimiz. Masazur qəsəbəsində belə bir villamı çıxıb satıram. 2 sotdadır, 4 otaqdır. Gördüyünüz kimi düz görünüşüdür. Üzü ağlay daşdan üzlənib. Mərtəbə arası da betondur, qoşa daşla tikilmiş bir evdir. Sənədlərimiz tam qaydasındadır. Yəni çıxarışımız var. Qazı, su, işığı da var. Belə villalar olan bir məhəldədir. Bu qaydada da qiyməti video görüntüsünün məlumat yerində var və əlaqə nömrəsi də məlumat yerindədir. Bazardan qat-qat aşağı qiymətə təklif olunur. Az bir miqdarda endirim olacaq nağd satılır. Belə üz görünüşüdür, gözəl. Həqiqətən bir girişdə. İçində olan görünüşü bir qədər sonra göstərəcəm. Axıra kimi izləməyinizi tövsiyə edirəm. Maraqlı olacaq də həyətin bu hissəsi də maşın üçün nəzərdə tutulub. Yəni maşını da girəcək, otubdurma yeri də qalır. Sadəcə baxımsız olduğu üçün hal-hazırda görürsüz, ot da bitib. Evin yandan olan görünüşüdür. Çox zövqlü bir villadır. 2 sotdur. Bu hissəsdə əvvəldə qeyd etdim ki, maşın üçün girişidir. Evdə təmirə aid 80% işlər görülübdür. İndi keçirəm evin içində olan şəraiti göstərəcəm. Keçməmişdən o bu hissəsində kombi xəttinin yerini görürsüz, su xətlidir. Evimizə qazın xətti də keçibdi. Qazın sayğacda qoyulub, sayğacda deməli hazırdır. Daxil olmuşuq evin təhlizindəyik hal-hazırda. Bu qayda da təhlizdir, ikinci mərtəbə qalan pəşəkəndir. Əvvəldə qeyd edədim ki, 4 otaqdır. Bu hissəsində qadrovatsiya nəzərdə tutulub. Aşağı mərtəbədə, birinci mərtəbə bizdə qonaq otağıdır. İkinci mərtəbəyə qoşulan sanitar və mətbəx var. Və keçinim ilk olaraq qonaq otağını göstərmək istəyirəm sizlərə. Belə bir qonaq otağıdır. Evin bütün otaqlarının kombi xətti çəkilib, elektrik işləri görülüb, sanitexnik işləri bitirilib. Divarlar da gördünüz kimi ağardılıb, tavanı da yığılıb. Evin hər bir mərtəbəsində sanitari qovşağı var, səfər qovşaqları hər biri təmirlidir. Qoyulan xərclərdən qat-qat aşağı qiymətə təklif olunur. Sadəcə pula təcrid olduğu üçün bu qiymətə təklif olunur. Az bir miqdarda endirim olacaq, nağd çatılır. Bahandan sonra qiymətdə, qiymətlə bağlı endirim mümkündür. Və bu qaydada mətbəxə keçmişik. Gördüyünüz kimi mətbəx də genişdir. Mebel hissəsi o hissəsidir. 1-ci mərtəbənin döşəməsi betondur, yəni gələcəkdə bu hissəyə parket də döşəmək olar. Laminat da döşəmək olar. Qalxı ikinci mərtəbədə olan otaqları göstərəcəm. Marağınızı izləməyə davam edin. Qalxmışı bu qaydada 2-ci mərtəbədə gördüyünüz kimi täxtən üstə taxtayla yığılıb tamirə dəvəldə qeyd elədim ki, bütün əşyalar vəziyyətdə görülüb. Müəyyən az bir miqdarda xərç qoymaqla bu evi yəni, tamamlayıb başa çatdırma mümkündür. Əsas xərci aparan sanitariya qovuşaqlarıdır. Gördüyünüz kimi bu hər biri təmirlidir. Yuxarıda bizə 3 yataq otağı var. Ən kiçiyata otağı budur. Gördüyünüz kimi. Genişdir. Buranın da məktəbəsi arası betondur. Və keçirəm sizə ikinci yataq otağını göstərdim. Bu qaydada İkinci otağıdır. yataq otağıdır. Böyük yataq otaqlarının hər birində deklarasiya üçün balkon kimi yerlər qoyulub. Və keçirəm sizə sonuncu, beyin 4-cü otağımı göstərərəm. Bu da böyük yataq otağıdır. Bu qaydadadır. Bu otağında balkonu var. Bu qaydadadır. İdə təşəkkür edirəm. Masazur qəsəbəsinə yerləşir bu villa. Qurtur 93 kompleksinə də yaxındır. Bazarstorm marketə də yaxındır. Villalar kompleksidir. Bazardan qat-qat aşağı qiymətə təklif olunur. Qoyulan xərclərdən də fərqli bir qiymətə aşağı qiymət təklif olunur. Alana Allah, Allah xeyirini versin. Kanalımıza bu məlumatı unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm.